Buradan bir daha teşekkür edeyim. O kadar yaxşı sözler, mektuplar alıram. Çok sağ olun ki beni izlediniz. Her zaman bizim musiqiye ihtiyacımız var. Her zaman bizim mənəvi qıdaya ihtiyacımız var. Özünüzü koruyun. Bu çok vacibdir. Mən də çalışıram. Maksimum 99% vaxtımı evde keçirirəm. Evde səmərəli belə deyək, vaxtımı keçirməyə çalışıram. İdman edirəm. Düzgün qıdalanıram, çalışın kökəlməyin, çünki evdə oturan insan tez-tez belə deyir, mətbəxə girir və hər şey yeyir, iştahı çox olur. Belə deyir, intellektimizi artıraq, faydalı işlər görək, öz işimizlə məşğul olaq. Əsas odur ki, vətənimiz üçün dua eləyək, bir-birimiz üçün dua eləyək, xəstələrimiz üçün dua eləyək, həkimlərimiz üçün, əsgərlərimiz üçün, ümumiyyətlə, karantində olan insanlar üçün, dünyamız üçün dua edək. Allah bizə rəhm eləsin, Allah bizi bağışlasın. Və inşallah gözəl günlərə hep beraber inşallah özünüzü qoruyun.